Məhəmmədli binalarına yaxın ərazidə yerləşən balkonlu 3 otaqlı evdən sizləri tanış etməyə gəlmişəm. Qapının ağzına kimi asfaltdır dostlar. Hər bir şərait var. Səliqəli, gözəl ərazidə yerləşir. Mərkəzi kanalizasiyası da var. Sənəd kupça, torpağın da, evin də kupçası var. Həyətinə 2 maşın daxil olur. 3 otaq, 1 mətbəx, koridor, hamam ayaqyolu və səliqəli balkondan ibarətdir. Qiymətini istəyirəm elə ilk öncədən qeyd edim. Qiymət olaraq dostlar 85 min manatdan çıxır satışa. Real alıcı endirimdə olacaq. Koridordan daxil oluruq. Evin mətbəxidir. Mətbəxdən balkona çıxışı var. Sağda da evin səliqəli, işıqlı qonaq otağı və iki yataq otağı var. Bu gördüyünüz biri. Burada da ikinci yataq otağı. Otaqlar da səliqəlidir. Sanitar qovşağı, yəni hamam ayaq yolu. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət 85 min, sənəd kupça, ipotekaya da yarayır. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.